gözəlliyin reseptini sizinlə də bölüşürəm. Yoğurma qabına yumurta, portağal rəndəsi, kərəyağı, şəkər pudrası və ya tozu, nişasta, vanilin, qabartma tozu, bitki yağı və portağal şirəsi əlavə edib qarışdıraq. Üzərinə onu əliyərək əlavə edib xəmiri bir yerə toplayaq. Paketin içərisinə yerləşdirib yayıb 5-10 dəqiqəlik buzluğa yerləşdirək. Xəmir özünü tutana kimi portağalı hazırlayaq. Nazik dilimlərə bölüb kağız dəsmalla şirəsini yaxşı-yaxşı çəkək. Şirəsi yaxşı çəkilməsə xəmiri isladacaq. Ona görə bu məqama xüsusi diqqət edin. Soyumuş xəmiri unlayıb 3-4 mm qalınlığında yayaq. Portağal dilimlərinin ölçüsündən biraz kiçik dairələr kəsək. Çünki portağal bişdikdə yığılır, xəmir isə əksinə yayılır. 160 dərəcəli sobanın alt-üst rejimində piçeniyaların altı qızarana dək bişirək. Bəh-bəh, portağalın ətri bütün evi bürüyüb. Gözəlliyinə gözəllik, dadına dad qatmaq üçün şokolada buluyub üzərini zövqə görə bəziyək. Şokoladı bərkəyənə dək soyducuda gözlədib, daha sonra servis edək. Siz bu piçeniyaları hədiyə qutuya yerləşdirib, qonaq gedəcəyiniz yerə də rahatlıqla apara bilərsiniz. Mütləq yaddaşa verib hazırlayın, çox ləzzətlidir. Mən gedim çayımı içim, siz isə bilirsiniz nə etmək lazımdır.